Son günlər ölkə ərazisində qarlı və şaxtalı hava şəraiti müşahidə olunsa da, vətəndaşların mavi yanacaqla təminatında hər hansı problem yaşanmır. Elə İmişli rayonunda da görülən işlərin nəticəsidir ki, sakinlərin qaz təchizatı normaldır. İmişlidə rayon mərkəzinin təbii qaz sistemi tamamilə yenidən qurulub. Yeni şkaflar, qaz tənzimləyici qurğular quraşdırılıb. Köhnə və istismar müddətini başa vuran xətlər yenisi ilə əvəzlənib. Görülən işlərə paralel olaraq İmişlinin indiyədək 23 yaşayış məntəqəsi qazlaşdırılıb. Ümumilikdə isə rayon üzrə abonentlərin sayı 11.737 nəfərə çatıb. Rayonumuzda, İmişlinin şəhərin özündə, bütün kəndlərdə qaz mütəmadi verilir, insanlar istilə təmin olunurlar və davamlı olaraq elektrik enerjisindən təmin olunur. 4-5 kənd var, Nurlu 32, Muradallı, Qaralar, yəni bu kəndlər Sovet hakimiyyəti dövründə qaz görməyən bir kəndlərdir. Bugünkü günü həqiqətən də biz inanmırıq ki, o qaz evə gəlir, hələ yenə də inanmırıq ki, belə qaz evə gəlir. Hazırda İmişlinin 14 kəndində qazlaşdırma işləri davam edir. Yaxın zamanlarda həmin yaşayış məntəqələrinin sakinləri mavi yanacaqdan istifadə edə biləcəklər. Elnar İbrahimova, Mirələkbər Hüseynov, İmişli.